Cari ilin oktyabr ayının 19-unda Sumqayıt şəhəri Babəh və Üzeyir Hacıbəyov küçələrinin kəsişməsində müəyyən edilən avtomobilin sürücüsü tərəfindən təxminən 55-60 yaşlarında kişi piyada vurulub. Piyada aldığı xəsarətlərdən Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasında ölüb. Keçirilmiş əməliyyat tədbirləri zamanı piyadanın şəxsiyyətini müəyyən etmək mümkün olmayıb. Hazırda ölən piyadanın yaxınları axtarılır. Onun xarakterik əlamətləri boyu 173 cm normal bədən quruluşlu saçlarının rəngi ağdı. Piyada vurulan zaman əynində tünd göy rəngdə qısa qol köynək və qara rəngdə şalvar olub. Dünyasını dəyişən piyadanın sol əlinin biləyində kiril əlifbası ilə zemfira, sol əl nahiyəsində ana, sol ayağının pəncəsində çox sağ ol, sağ ayağının pəncəsində təmiz yu və sol əlinin barmaqlarının üzərində 19 bir döymələri var. Şəxsiyyəti məlum olmayan şəkildə gördüyünüz kişini tanıyanlardan və barəsində məlumat olanlardan Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə, Sumqayıt Şəhər Polis İdarəsinə 018-65-4-02-02, 012-590-66-10, həmçinin 077-458-17-18, 050-363-99-90 telefon nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur.